Gözəlliyi dillərdə gəcən sahabelərdən biri də Musab ibn Umeyrdir. Radiyallahu anhu. Musab Məkkənin ən imkanlı ailələrindən birində dünyaya gəlmişdi. İslam dinini qəbul edəndə 27 yaşındaydı. Ata-anası onun üstündə tər titrəsir. Anası onu gözəl paltarlar və ətirlərlə süsləyirdi. Məkkəlilər onun camalına baxmaqdan doymurdular. Allah Rəsulu sallallahu alayhi ve sallam onun haqqında belə buyurmuşdur Məkkədə Musab ibn Umərdən daha gözəl gəncən daha yaraşıqlı və varlı bir gənc görməmişəm Bu gözəl üzlü gənc bir gün Habbab ibn Ərətin vasitəsi ilə İslam dinini qəbul etdi və həyatı birdən belə dəyişdi O ömrünün gənclik kimi coşub-daşan bir vaxtında fani dünyanın Bütün cazibədar gözəlliklərindən üst çevirdi. Anası və dayısının verdiyi cəfavarlara baxmayaraq, Uhud döyüşündə şəhid olanacək Rəsulullahın sallallahu əleyhi və sallam yanından ayrılmadı. Mushab, aşılmaz təpə mənasında gələn adı ilə bütün maneələrə sinə gərdi və İslam yoluna fəsrətli həyatını şəhidliklə nöktələdi. Mədinəyə ilk hicrət edən səhabə Musab ibn Umeyr olmuşdur. Hətta Mədinədə ilk Cümə namazını onun qıldığı rəvayət edilir. Badr döyüşündə muhacirlərin bayrağı ona təhsililmişdi. O Allah Rəsulunun bayraqları kimi aç çıxarmışdır. Uhud döyüşündə də bayraq Musabta idi. Musab atını sağa sola çaparaq uca səslə "Mühammed bir peyğəmbərdir. Ondan öncə bir çox peyğəmbərlər gəlmishdir." O ali İmran surəsi 144-cü ayəti oxuyurdu. Uhud döyüşündə İslam ordusunun bayrağını daşıyan Musab ibn Umeyrin əvvəzə sağ qolu kəsildi. Bayrağı sol əlinə götürdü. Düşmənin qılın zərbəsi onun sol qolunu da kəsdilər. Lakin o inadından dönmədi. Bayrağı qoltuğunun altına bək-bək sıxdı. Nəhayət müşriklərin mızraq zərbəsi ilə Şəhidlik şərbətini içdi. Uhud döyüşündə bir çox səhabə şəhid oldu. Usab da həmin şəhidlər arasındaydı. Rəsulullah sallallahu alayhi və sallam onun başı üstündə dayanıb Uhud şəhidləri haqqında nazil olan bu ayəni oxudu. Möminlərdən elələri də vardır ki, Allah'a etdikləri əhdə sadiq olarlar. Onlardan kimisi bu yolda şəhid olmuş, kimisi də şəhid olmasını gözləyir. Onlar verdikləri sözdən əsla dönməzlər. Əhsab surəsi 23-cü ayət. Musa (r.a.) ancaq şəhidlik zirvəsinə ucalanda 40 yaşlarındaydı. Bir vaxtlar var dövlət içində üzən bu dəyərli insana şəhid olanda kəfən belə tapmamışdılar. Peyğəmbər sallallahu alayhi və sallam zamanında Musa'nın nəşi yerdə idi. Aynində köhnə bir xirqə vardı. Saçları dağılmış, bədəni qılınc və nizə zərbələri ilə parça-parça olmuşdur. Rəsulullah kədərdən boğla-boğla buyurdu: "Sən Məkkədə ən yaraşıqlı, ən gözəl gənc idin. İndi isə kəfən əvəzi üstünə örtülən xirqə belə başına çatmır." Sonra bir qəbir qazıb onu uxuq şahidləri ilə birlikdə dəfn etdilər. Musa b.r.a.h. Məkkədə ailəsinin sevimli övladı olmasına və dəbdəbə içində yaşama imkanına baxmayaraq öz iradəsi ilə əzab vəziyyətlə dolu istiqam yolunu seçmişdir.